Hamınızı salamlayıram ve bugün sizinle lavaş hazırlayırıq. Deyirsiniz ki, lavaş hazırlamağa nə var? Əlbəttə ki, nə var ki? Baxın, hazırladığım lavaşı əlimdə sıxıram, özü də belə lap bərk sıxıram. Sonra da açıram, ona heç bir şey olmur. Bir də sıxım, bir də açım. Və hazırladığım lavaşları bu cürə bükürəm. Bir paketə qoyub buzluğa da ata bilərəm və ya sadəcə olaraq soyuducuda saxlaya bilərəm. Onlara heç bir şey olmayacaq. Nəyə görə? Ona görə ki, bunu biz biraz qeyri-adi üsulla qızartmışıq deyim. Qızardarkən xəmirin nəmi içində qaldığı üçün o daha yumuşaq olur. İndi 3 stəkan undan istifadə edəcəyəm. Bu yarım porsiyadır, yəni 30 kündə tutacağım bundan balaca-balaca. Bura duz, çay qaşığının ucunda maya əlavə edirəm, 3 xörək qaşığı süd, 2 xörək qaşığı yağ əlavə edirəm. Dedim ki, mən yarım porsiya hazırlayıram və 1 stəkan yarım suyu da əlavə edib yoğuracağım. Məncə, burada südün əvəzinə qatıq olsaydı, xəmirimiz daha yaxşı alınardı. İndi bilmirəm, siz təkcə suyla hazırlayırsınız, yoxsa maya ilə hazırlayırsınız. Siz baxın, məni burada maraqlandıran əsas məsələ bilirsiniz nə oldu? Bunları qızartmaq. İnanın ki, o qədər xoşuma gəldi və ona görə də paylaşdım. Xəmirimi yoğururam, xəmir yetərin qədər belə möhkəm yoğrulur, baxın bu cürə. Və əlimlə basanda da xəmir elə bil ki, dala qayıdır. Yəni, oradakı maya lap cüzidir. Gördünüz ki, çay qaşığının ucunda, baxın, mən basıram, xəmir isə dala qayıdır. Çünki çox bərk yoğururuq. Ağzına bir qapaq qoydum, qoyuram qalsın. Heç olmasa 1-15-20 dəqiqə xəmir özünü salsın. Baxın, bu cürə yumuşaldı. Və indi onu kündələrə ayıracağım. Yumurtadan biraz kiçik olmaq, kiçik yumurta kimi kündələrə ayırmaq istəyirəm, amma tavam məndə sac deyil, mən tavada qızardacağım. Ona görə bir azacıq da ondan xırda tutdum. Qaba yerləşdirdim və qabı da paketin içinə qoyuram ki, qurumasın, çünki xəmir quruyur. İndi bunları bir-bir yayacağım və yığacağım. Arasında dəsmal ata bilərsiniz və ya kağız salfet ata bilərsiniz və ya arasını unlaya bilərsiniz. Hamısını yayıram, üst-üstə yığıram. Çünki qızardarkən vaxtınız olmayacaq yaymağa. Yanımda da köməkçi yoxdur, təkəm axı. Tavamın ölçüsünə uyğun yaydım. Hamısını yığdım bir qırağa. Tavamı ocağın üstünə qoymuşam. Tava biraz qızandan sonra xəmiri yerləşdirirəm. Xəmir bir azacıq özünü tutan kimi onu çevirəcəyəm. Birinci xəmirimizi o yüz bu yüz qızardırıq. Qızardırıq deyəndə ki, tavlayırıq deyirlər buna deyəsən. Yəni ki, qızarma görmürük burada. Bir balaca, bir iki yerdən belə görəcəksiniz ki, nöqtələr əmələ gəlir. Amma ki, qabarmalar var. Bir neçə dəfə çevirdim və ikincini onun üstünə yerləşdirirəm. Tamam, hələ o qədər də qızğın deyil sözün düzü. Yerləşdirəndən sonra da çevirirəm. Tavanın altını çox güclü yandırmırıq, çox azacıq istilik veririk və bu cürə bir-bir, deməli, çevirdiyimiz, baxın, birinci qoyduğum altda qaldı, bu üstdədir. İndi həmin bunun üstünə birini də yerləşdirə bilərəm. Lakin altdakini kontrol eləmək istəyirəm. Tamam, hələ soyuqdur. Çox qızmayıb, görürsünüz, heç nöqtələr də yoxdur. Ona görə elə bura yerləşdirdim. Və artıq 3 oldu.
İndi hər dəfə, deməli, çevirən kimi üstünə təzə yuxa salacağım. Uzun müddət saxlamırsınız, artıq tavanızın necə qızartdığını bilirsiniz. Baxın, uca nöqtələr əmələ gəlir, çünki tava artıq qızışdı. Alt tərəfdə də balaca-balaca nöqtələr var. Ona görə artıq bircə dəfə çevirib, yaydığımız yaymanı üzərinə salmaq kifayət. Çox qızartsanız, lavaşlarınız quruyacaq və sınacaq. Ona görə çox az qızardırıq, lavaşı saldıq, çeviririk. Digərini salırıq, yenə də çeviririk. Baxın, çox belə bir damcı belə nöqtələr əmələ gəlir. Lavaşın nəmi içində qaldığı üçün birincisi onlar qurumur. İkincisi artıq çox olduğu üçün mən üstündən götürdüm, çevirmək çətindir. Və onları saxlamaq, soyuducuda saxlamaq və ondan qutab, börək, nə istəyirsiniz bişirmək daha asan olur. Və hamısını bir-bir yığdım masanın üstünə. Yumuşaqdılar hələ ki, amma çox müddət qalsalar, əlbəttə ki, quraya bilərlər. Ona görə, əgər saxlayacaqsınızsa, buzluğa qoyacaqsınızsa, bir azacıq soyudursunuz, üstünə su çiləyirsiniz, sonra isə kuloka yerləşdirib, paketə yerləşdirib buzxanaya qoyursunuz. Ya da ki, elə üst-üstə yığıb, paketə qoyub, soyuducuda yetərin qədər deməli, yeməyinizə çatacaq. 3 stəkandan 30 ədəd məndə lavaş alındı. Baxın, yumuşaqlığını görürsünüz, mən qatlayıram və siz onun yumuşaqlığını görürsünüz. Ləzzətlidir, ətirlidir. Gələn dəfə eləyəndə nə süd, nə qatıq qatmayacağım, ancaq su, maya, duz qataraq hazırlayacağım. Mənim bu qızartma sistemi çox xoşuma gəldi, vaxtım az getdi, çox rahatlıqla qızartdım, sizə də məsləhət görürəm. Baxın, yenə də əlimdə sıxıram, nə sınma, nə qırılma, nə bir şey yoxdur, çünki niyə? Yumuşaqdır. Bir neçə dəfə sıxıram eyni şeyi. Elə tavam hələ istəyikən, iki dənə lavaşı deməli, qoydum tavanın içinə. Arasına bir az ət, qiymə, bir az göyərti qoyub. Baxın, belə bir yalançı börək də hazırladım. Siz də hazırlayın, nuşu canlıqla yiyin. Kanala abunə olmağı unutmayın. Zəng işarəsinə basın yeni reseptləri görmək üçün. Hamınıza uzun ömür, can sağlığı arzulayıram. Gələn videolarda görüşmək üzrə, xudahafiz.